Rusiyanın heç zaman yaxşı niyyəti ola bilməz. Rusiya yalnız konsulluq bəhanəsi ilə erməniləri yenidən bu bölgəyə qaytarmaq istəyir. Yadınızdadırsa, Valdai konferansında Putin az qala ağlaya-ağlaya bildirdi ki, Dağlıq Qarabağı Nikol Paşinyan Azərbaycana verdi. Biz yox, biz bunun əksinə idik. Ora Rus torpağıdır. Özü belə deyək, Rus torpağıdır. Sonra Vladivostokda yenə də jurnalistlərin suallarına cavab verərkən dedi ki, bizim Dağlıq Qarabağı Azərbaycana vermək niyyətimiz yox idi. Bunun hamısını Nikol Paşinyan etdi və bütün məsuliyyəti yıxdı Nikol Paşinyanın üzərinə. Özü də bu Rus nə beynəlxalq hüquq qanır, nə beynəlxalq münasibətlərdə hüquqi yanaşmalar qanır, ağlına nə gəlir danışır. İmperializm, neo-imperialist təxəyyülündən çıxan. Şəxsən mən bir Azərbaycan vətəndaşı kimi həddindən artıq təəccüblənirəm ki, bu yerdə, yəni Xankəndində Rusiya konsulluq açmaq istəyir. Nə münasibətlə? Bu nə münasibət? Bu nə hərəkət? Bu hansı ideyadan irəli gəlir? Sizin nə həddiniz var ki, Azərbaycanın Rus yaşamayan ərazisində, var Rus yaşasın, Rus yaşamayan ərazisində konsulluq açasın. Siz yəni Azərbaycanı bu qədər belə zəif və güçsüz görürsünüz. Siz beynəlxalq münasibətlərdə onsuz da beynəlxalq münasibətləri tarımar edibsiniz. Onsuz da beynəlxalq münasibətləri ayaqlar altına atıb tapdalamışsınız. Beynəlxalq təhlükəsizlik sistemini tamamilə pozub dağılıbsınız. İndi də yeni bir zonada beynəlxalq münasibətləri alt-üst etmək fikrinə düşübsünüz. Burada keçməyəcək. Mümkün deyil, qardaş Türkiyədə daxil olmaqla sənin həddin nədir ki, ayağını bu torpaqlara basasan. O zaman bizim səsimiz haradan gələcək, mən onu demirəm hələ. Ona görə sakit oturun, ağlınızı başınıza yığın. Azərbaycanın Xankəndində heç bir konsulluğa ehtiyac yoxdur. Hələ həmin ərazinin hələ məskunlaşmasına, Azərbaycanlı əhalisinin geriyə qaytarılmasına, orada müxtəlif dövlət strukturlarının formalaşdırılıb fəaliyyətinin təmin edilməsinə ciddi ehtiyac var. Bu, müəyyən vaxt tələb edir və bunu da həyata keçirməkdəyik. Bu məsələni ortaya atan adam avantüristin biridir. Bu məsələni ortaya atan adam, mən birinci növbədə məsələn Lukaşenkonu nəzərdə tuturam. O, Azərbaycanı Rusiya-Belarusiya ittifaqına dəvət etmişdi. Yəni, bunların könlündən o qədər şeylər keçir ki, hamısını da reallaşdırmaq istəyirlər. Gedin oturun yerinizdə də, indi sizin də haqq hesab çəkən adamlar tapılacaqdır və artıq o adamlar müəyyən tədbirlər görəcək. Ondan sonra görəcəksiniz ki, Rus demək çox təhlükəli bir sözdür. Rusiya demək dünya üçün bir təhlükə mənbəyidir. Və bu təhlükə mənbəyini aradan qaldırmaq üçün dünya xalqları sıralarını birləşdirir və Rusiyanın ağlagəlməz hərəkətlərinin qarşısını almaq üçün birləşirlər. Və maraqlıdır ki, Azərbaycanın müxtəlif şəhərlərində Rus əsilli vətəndaşlar var, Rusiya vətəndaşları yaşayırlar. Yəni, Rusiya bu vaxta qədər heç vaxt Bakıya bununla əlaqədar olaraq rəsmi müraciət etməyib ki, həmin yerlərdə konsulluq açılsın. Yəni, Rusiyanın Azərbaycandakı səfirliyi var, konsulluq xidməti də orada fəaliyyət göstərir. Amma diqqətdə nə yayınmadı burada? Karasinin çox əminliklə bu fikirləri ifadə etməsi, həm də bəyan etməsi ki, bu bizə qarşılıqlı konsulluq üzrə fərqi aradan qaldırmağa imkan verəcək. Yəni, onlar hesab edirlər ki, Azərbaycanda daha çox məsəl üçün vətəndaşa xidmət edirlər, amma Rusiyanın Azərbaycanı da müqayisə etmək absurddur, müqayisəyə gəlmir. Çünki Rusiyada xeyli sayda azərbaycanlılar yaşayır və həmçinin Rusiyanın coğrafi cəhətdən də ərazisi böyükdür. Yəni, bu baxımdan bir balanslı siyasət aparmaq da həqiqətdən kənar bir məsələdir ki, yəni, heç də məqsəd, gerçək məqsəd bu deyil. Məntiqə sığışmır ki, orada muzdulu işlə məşğul olan və ailəsinə bir parça çörək qazanmaq üçün gedən 2 milyon yarımdan çox azərbaycanlı var. Onlar da səpələniblər Vladivostokdan tutmuş ta Sankt-Peterburqa qədər böyük bir ərazidə. Konsulluq xidmətində nə qeyri-mütənasibliyi var?
Sən nəyin mütənasibliyini yaratmaq istəyirsən? Bu nə zehniyyətdir? Bunu hansı məntiqlə əsaslandıra bilərsən? Bu məhz belə olmalıdır və s. Məqsəd Qarabağda mövcudluğu qorumaqdır. Yəni başqa bir məqsəd görmürük. Öz siyasətini həyata keçirməkdir. Yəni bölgədən rus hərbçiləri bölgəni qarışdırmaqdır. Orada rus diplomatlarını yerləşdirməkdir. Yəni bilərəkdən bölgə qarışdırılır Rusiya tərəfindən. Və hər hansı bir toqquşma ehtimalı ola bilərmi? Yəni bu söhbətlər əgər çox hər şey xəbər çoxdur aparsa. Hər şey ola bilər. Əvvəla ona deyim ki, bunların düşünüb daşınıb bizə dəyərlər atlarını yəhərləyib bu bölgəyə baş çəkənə qədər artıq o zaman Rusiyanın başında, başı üstündə ölüm zəngləri çalınmağa başlayacaq. Çünki mənim əlimdə olan informasiyaya görə Amerika artıq Rusiya təkcə Ukraynaya hücum etmir, oradan da Çini qızışdıraraq fürsətdir, vaxtdır, Amerika heç zaman belə zəif olmayacaq. Tayvanı götürmək lazımdır, bunun üçün lazım olan köməklikləri də sizə göstərərik və s. və s. Oradan oranı qatıb qarışdırır. Ümumiyyətlə, bu ölkə destruktiv bir qüvvə kimi bütün dünyanı qarışdırmaqla məşğuldur və ona görə də bu destruktiv qüvvənin ağız-burnunun ovulmasının vaxtı gəlib çatıbdır. Bunu da Ukraynaya verilən yeni silahlar, bu yeni silahlar ballistik raketlərdən ibarətdir. Nüvə döyüş başlığı olmayan, amma partlayıcılarla yüklənmiş ballistik raketlərdir. Həmin raketləri göndərmək haqqında Ağ Evdə ciddi müzakirələr gedibdir və qərara gəliblər ki, bu cür raketləri Ukraynaya vermək lazımdır. Həmin raketlər özü də çox uzaq mənzilli raketlərdir. Onunla istəsələr, Allah Vladivostoka qədər atəş aça bilərlər. Amma indi bunlara elə raketlər verəcəklər ki, Ural dağlarına qədər olan hissələrdəki hərbi sənaye komplekslərini Rus ordusunu lazım olan avadanlıqlarla təhsil edən zavodları, fabrikləri və digər hərbi sənaye kompleksinə daxil olan obyektləri o sıradan çıxarsınlar. Mənim zənnimcə bu yaxşı düşünülmüş bir strategiyadır. Çünki Amerika bu raketləri Rusiyaya versə, Rusiya Moskvadan, Leningraddan, nə bilim, Nijni Novgoroddan, Rostov və Ural dağları boyu böyük ərazilərdə yerləşmiş iri hərbi sənaye komplekslərindəki istehsalı tamamilə vurub sıradan çıxaracaq və Rusiyanın arxa cəbhəsi ilə ön cəbhəsi arasındakı əlaqəni qıracaq. Mən demirəm, bu bir anda olacaq, amma hər halda bu baş verəcək və ondan sonra Rusiyaya Ukraynanın qalib gəlməsi, Ukrayna ordusunun, Rusiya ordusunu oradan əzişdirib çıxarması o qədər də çətin olmayacaq.